Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm Xırdalan şəhərində. İkinci milyonlər deyilən məhəllədə yerləşir və 8 nömrəli məktəbə yaxın bir ərazidir. Yeni tikilmiş 6 mərtəbəli liftli binanın, yaşayışlı binanın yerləşir mənzilimiz birinci mərtəbəsində. Qubçalı bir mənzildir. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Aksesuarlar quraşdırılıb, mətbəx mebeli yığılıb. Burada eyvan yerləşir. Və yaşayışlı binadır. Bütün kommunlar var. Ən əsası sənəd çıxarışdır. Giriş qapısını görürük. Seyf qapıdan ibarətdir. Girişlər də səliqəli, geniş və gördüyümüz kimi liftli binadır. Əks istiqamətdən girişdən göstərim giriş hissəsini. Burada yerləşir sanitar qovşaq. Sanitar qovşağın da aksesuarları quraşdırılıb. Keçək digər otaqları təqdim edim. Burada yerləşir ikinci otaq. Geniş otaqlardır gördüyümüz kimi. 76 kvadratdır. Qiymət bugünkü bazara görə çox əla qiymətdir. Təmir də yaxşı təmirdir. Qiymət 85 min manatdan ibarətdir. Və bu otaqdan da eyvana çıxışı var. Bu arada siz evinizi, mülkünüzü satmaq istəsəz, linkdə olan nömrə ilə əlaqə saxlayırsınız. Evinizi, mülkünüzü satmaqda sizə yardımcı ola bilərik. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər. Sağ olun.